Novruz bayramı ilə əlaqədar martın 20-25-də asan xidmət və asan kommunal mərkəzlərində qeyri-iş günü olacaq. Bu barədə Azərbaycan Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin İnformasiya Təminatı Şöbəsindən bildirilib. Məlumata görə martın 26-sından etibarən vətəndaşlar mərkəzlərə müraciət etməklə müvafiq xidmətlərdən yararlana bilərlər. Qeyd edək ki, vətəndaşlar iş qrafiki göstərilən xidmətlərlə bağlı ətraflı məlumatı 108 çağrı mərkəzi vasitəsilə əldə edə bilərlər.